sonumuza diqqət edək. Bizə nə deyilir? Sıxlıq azalır və halogenlər verilib. XY sətri. Deyilir ki, halogenləri qaynama temperaturlarının artma ardıcıllığı ilə düzün. İndi bizim halogenlər bilirdik ki, hansılar idi? Fluor, xlor, brom və yod. İndi bunları molekulyar şəkildə yazsaq, indekslərinə qeyd edək. Tamam. Və bilirdik ki, qrup üzrə yuxarıdan aşağı düşdükcə Əksər qruplar üçün keçərlidir bu. Bizim nə baş verirdi? Belə deyək ki, sıxlığımız artırdı və həmçinin də burada ərimə qaynama temperaturu da artacaqdı. İndi biz də tərsənə deyilir. Deyilir ki, yuxarıdan aşağı düşdikcə sıxlıq azalır. Deməli biz başlayacağıq yoddan florə doğru. İndi ən böyük sıxlığa Z malikdirsə, bu nə olacaq? Yod belə deyək ki. Sonra Y malıktırsa. Bu nə olacaq bizim üçün? Brom. Sonra xlor yazacaq. Və yaxud da ki bromdan başlayıb florə doğru düzə bilərsiz. İndi qaynama temperaturlarını nə deyilir? Artma ardıcıllığının üzrə. Yəni qrupun ən yuxarısındakı yadda saxlayırıq ki, qaynama temperaturu ən kiçik olan idi. İndi bizim qaynama temperaturumuz hansı? ən kiçik olacaq xlor. Və biz kiçikdən böyüyə doğru düzməliyik. Demək ki, biz başlayacağıq Z y və x. Yəni ki xlor brom yox və ya otaq ki brom xlor flor. İndi baxırıq ki bu variantlarda da bizim üçün C variantında